Azərbaycanın ümum təhsil müəssisələrində fevralın 1-dən etibarən tədris prosesinin bərpa olunacağı gözlənilir. Məlumata görə, artıq məsələ ilə bağlı müvafiq qurumlar tərəfindən məktəblərə tapşırıq verilib. Belə ki, təhsil müəssisələrində tədrisin başlamasına hazırlıq işləri görülür. Məlumata görə, fevralın 1-dən ibtidai siniflər növbəli şəkildə həftədə 2-3 dəfə, fevralın 15-dən sonra isə 5-9 siniflərin şagirdləri məktəbə gedəcəklər. Sabah yanvarın 22-sində Təhsil Naziri Emin Əmrullayevin iştirakı ilə 6 nömrəli məktəb liseydə məktəblərdə tədrisin bərpasına həsr olunan brifing keçiriləcək. Xatırladaq ki, koronavirus pandemiyası səbəbindən hazırda dərslər distant qaydada təşkil olunur. Dəqiq və ətraflı məlumatları isə sabah Təhsil Nazirliyinin brifingində bildiriləcək.